Ermənistanın ayrı-seçkilik etmədən yerləşdirdiyi minalar yunasız mülkü əhali üçün təhlükə yaratmaqda davam edir. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyi X sosial şəbəkəsində paylaşım edib. Paylaşımda qeyd olunub ki, daha bir mülkü şəxs minaya düşüb və bununla da 2020-ci ildən bu yana qurbanların sayı 342 nəfərə çatıb. Bildirilib ki, Ermənistana təcili göstərməlidir ki, mina xəritələri haqqında dəqiq məlumat alsın. Xatırladakı, yanvarın 21-də Ağdam rayonu ərazisində mina partlayışı nəticəsində Ağzəbədi rayon sakini 1980-ci il təvəllüdlü Əbişov Faik səyyad oğlu ayağından xəsarət alıb.